Mən Bağır Oveynullah Cahanoğlu 1962-ci il avqust ayının 14-də İsmaili rayonun Tərəkən kəndində anadan olmuşam. Atam Vahabov Cahan Bağıroğlu 1934-cü ildə İsmaili rayonun Tərəkən kəndində anadan olub. Anam Vahabova Ceyran Fərhad qızı 1934-cü ildə anadan olub. Atam mexanizator olduğundan o evdə olmayanda daim təsərrüfatda işləmişəm. Yəni ev işlərində köməklik eləmişəm anama. Sonra dərslərimi oxumuşam. Məktəbi, orta məktəbi fərqlənmə ilə bitirmişəm. Yəni atestatda heç bir dördüm olmayıb. Nə şəhadətnamədə, nə də 10 illik təhsil haqqında atestatda heç bir dördüm olmayıb. Xatırlayıram, həm pioner olanda, həm də komsomol olanda mən məktəbdə fəal ictimaiyyətçi olmuşam. O dövrdə həm şagird komitəsinin sədri, həm də sinifin komsomol təşkilat katibi vəzifələrində çalışmışam. İctimai işləri aparmışam. Xatırlayıram, o dövrlərdə kəndin yolları hələ çıngıl döşənməmişdi, palçıqlı idi. İndi kimi yadımdadır ki, konserva qabından, şamdan düzəldirdi. İkinci simeni oxuyanda, axşam gələndə o şamdanları yandırırdı, sırdıq əlimizlə evə gəlirdi. Yəni 7-də dərsdən çıxanda, ikinci növbə oxuyanda 7-də gəlirdi. Qış dövründə isə həmin o bizim evimiz yerləşən yerdə tikdi, qar yağanda yaxşı buz olurdu. Axşamlar da bax həmin o şagirdlərlə yığışırdıq, o küçədə məktəbdən aşağı sürüşüb evə gəlirdi. İndi kimi o uşaqlıq xatirələri yadımdadır. Darxıram. 2006-cı ildə, 2011-ci ildə isə atam rəhmətə gedirdi. Onlar üçün əlbəttə ki, darxıram. Onların qəbirlərini tez-tez ziyarət edirəm. Ümumiyyətlə, elə həyətdə yox. Kənddə ümumiyyətlə, o dövrdə çörək təndir qalananda, çörək bişiriləndə, kəndin bu biri başına çörəyin ətri gəlirdi. Ancaq indi elə şey yoxdur. İndi qonşu çörək bişirir, taxı təndirdə, o çörəyin ətri yayılmır o qədər də ətrafa. Bir də çörək bişirəndə taksi gələrdi uşaq olanda baxardıq ki, tez o təndirdə çörək axsın yerə qazmaq olsun. Qazmağın çıxardıb yey, uşaq xatirələri kimi olubdu. Bizim evin yaxınlığında meydança olubdu. O meydançada da həmişə futbol oynamağa gedirdi. Olanda həmişə rəhmətli anam çağırardı. Kimsə ya bacım, qardaşım çağırardı ki, hansı bir işin dalıca getmək lazımdır. Nəsə evdə bir köməklik lazımdır. Çağıranda Eynulla evə gəl, mən oyundan tez çıxıb evə qaçardım ki, görüm evdə nə köməklik lazımdır. Hansısa bir işin dalıcı ola bilsin, məni yollayacaqlar, harasa göndərəcəklər. Ona görə tez qaçıb evə gəlirdim. Müəllimlərindən biri elə Abbas müəllim, mənim həm sinir rəhbərim olub, coğrafiya müəllimi olub. Hal-hazırda da bizimlə bir yerdədir. Müəllimlərin demək olar hamısını xatırlayıram. İbtidai sinif müəllimi, rəhmətli Balaxan müəllimi, sonra Rızaxan müəllimi, ondan sonra Şahlar müəllimi, Rahib rəhmətli Rahib müəllimi. Müəllimlərimin demək olar ki, əksəriyyəti rəhmətə gedibdir. Rəhmətli Elmira müəllim, kimya müəllimi, rəhmətli Ağalar müəllim, fizika müəllimim olub. Rəhmətli Şahlar müəllim, astronomiya müəllimim olub. Rəhmətli Cahangir müəllim, ana dili və ədəbiyyat müəllimim olub. Demək olar ki, müəllimlərimizdən 4-5 nəfəri o dövrdə dərs deyən müəllimlərimizdən hal-hazırda yaşayırlar. Pedagoji işlə məşğul olmasalar da kəndin axsaqqallarıdır, ziyalılarıdır. Eynulla mənim əmim oğludur, Canəli əmim oğludur. Mən onun həm müəllimi, həm də sinif rəhbəri olmuşam. Sinifdə lider şagirdidir. Onların sinifi hazırda biznesmenlər də var, gözəl iqtisadçılar da var, müəllimlər də var onların sinifindən. Və indi də xatırlayıram, bayağı da şəkilə baxdıq burada, çox gözəl sinif idi. Elə müəllim məktəbdə həm də zəhmət çəkirdi, özü dediyi kimi şagird
komitəsinin sədri idi. Gözəl komsomolçu idi, komsomol təşkilatının katibi idi. Və özü bunlar haqqında geniş danışdı. Və məktəbi qutarandan sonra da əlbəttə ki, bizim də ən çox gözlədiyimiz hadisə baş verdi. Bakı Dövlət Universitetinin Mexanika Riyaziyyat Fakültəsinə daxil oldu. Məktəbi bitirdim, bir il konkursda düşdüm, qəbul ola bilmədim. Və bir il həm kətdə təsərrüfatda işlədim. Həm birqadada, üzümçülük birqadasında, həm də fermada malabaxan kimi bir il ərzində işləmişəm. 80-ci ildə isə sənəd verib, yüksək balla Bakı Dövlət Universitetinin Mexanika Riyaziyyat Fakültəsinə daxil olmuşam. Və 85-ci ildə həmin universiteti bitirmişəm. Bitirəndən sonra təyinatımı İsmayıllı rayonuna almışam və 85-ci ilin sentyabrından Tircan tam orta məktəbinə təyinat almışam və 92-ci ilin yayına kimi Tircan və Ağbulaq məktəblərində riyaziyyat müəllimi işləmişəm. Hərbi xidmətdə olmamışam, ancaq deməli toplanışda olmuşam, hərbi toplanış. Biz universitetdə oxuyanda hərbi kafedra var idi orada. Həmin kafedrada deməli həftənin bir günü ərzində səhərdən saat 6-ya kimi hərbi dərslər keçirdi. Müəyyən bir ixtisas üzrə, idarə olunan raketlər üzrə, tank əleyhinə idarə olunan raketlər üzrə. Bax, bu həmin hərbi toplanışdan olan bir xatirə şəkildir, gömrüdə. Gömrüdə çəkilmiş şəkildir. Deməli, o dövrdə oxuyanda 5-ci kursu bitirən kimi deməli, tələbələr hərbi toplanışa gedirdilər və orada dövlət imtihanı verib həm hərbi bilet, həm də diplom alırdılar. Kim dövlət imtihanını orada hərbidən verə bilmirsə, diplom da ala bilmirdi. Məsələn, bizim özümüzdən də 2 nəfər oldu ki, orada məsələn, imtihandan kəsirlər və diplom da ala bilmədilər. Biz isə yeni 4 il qutarandan sonra, 4-cü kursu bitirəndən sonra bizdən əvvəlki 5-ci kurslar getdi hərbi toplanışa. Onlar iyulun 15-də qaydandan sonra biz ora yollandıq qatarla gümrüyə, Ermənistan gümrü rayonuna, orada hərbi hissədə, indiki 102 sayılı hərbi hissə rusların yerləşdiyi həmin hərbi hissədə 45 günlük toplanışda olmuşam. Və orada dövlət imtihanı verib, leytinant rütbəsi, ehtiyatda olan zabit kimi leytinant rütbəsi almışam. Deməli, həmin ixtisasım da mənim tank əleyhinə idarə olunan raketlər üzrə tağım komandiri kimi ehtiyatda olmuşam. Bu şəkil, şəkil 1976-cı ildə çəkilibdir. 8-ci sinifdə oxuyanda sinif yoldaşlarım və sinif rəhbərimiz Abbas müəllimindən bir yerdə kollektiv çəkdirdiyimiz şəkildir. Həmin o dövrlər indi kimi yadımdadır ki, məktəbdə, bizim yuxarı məktəb deyilən bir məktəb vardı. Həmin o məktəbdə elə bil ki, o dövrdə şəkil çəkən gəlirdi. Biz də həmişə çalışırdıq ki, bir xatirə şəkili çəkdirək, həmin illərdən yadigar saxlayaq. Həmin o şəkil də o dövrdən 76-cı ildən məndə xatirə kimi qalır bu dəqiqə evdə də. Əlbəttə ki, o dövr 92, 93, 94-cü illər indi gözümüzün qabağına gələndə çox dəhşətli günlər idi. Əvvəlcə milli ordu tam formalaşmamışdı. Elə bil ki, həyətlərdən yığırdılar zorla əsgəriyə aparmağa. Belə hadisələr baş verirdi. Elində müəllim həqiqətdə də dözə bilməzdi o. Özü Tircan məktəbində işləyirdi və könüllü olaraq gedib özü yazdırdı, zabit kimi hərbiyə getdi. Və o illəri mən xatirləm, hər dəfə soraqlaşırdım, Lətafət müəllim bizim məktəbdə işləyirdi. Dil ədəbiyyat müəllim, mən də rus dili müəllim idi. Hər dəfə gözləyirdi ki, görəsən bu ay niyə gecikdi, niyə gəlmədi? O xəbərlər həqiqətən də çox qapılara gəldi o xəbərlər. Yenə şükür Allaha, ən olan əlimi Allah qorudu. Amma o xəbərin qorxusu mən hər an, hər dəqiqə, 12 il yaşamışam o qorxunu. Bir dəfə gəlmişdi, laf oturduq, dəhşətə gəldim ki, nəfəs ala bilmir, elə müəllim, öskürür. Deyir ki, bəs qarın altında neçə gün qalmışıq Kəlbəcərdə.
onun təsiridir. Və bir müddət o xəstəlik onda qaldı elə. Və müalicə eləməyə də elə bir vaxtı yox idi ki, bəs orada döyüş gedir. Mən yoldaşlarımı qoyum, orada vətən uğrunda lazımdır döyüşmək. Və şükür Allah ki, indi hamımızın qürur yeridir. Emlə müəllim həm kəndin nüfuzlu ziyalısıdır, həm gözəl ailə başçısıdır, həm gözəl müəllimdir. Bir xatırladığım bir şeydə ki, məsələn, balaca bir kətdə Tədəşən, Respublikada 4500-dən artıq məktəb var. Tədəşən məktəbinin komandası, Şahin komandasını hazırlayıb Respublika finalında ikinci yer tuturdu. Yəni, gözəl riyaziyyat müəllimidir, gözəl hərbiçidir. Mən nə deyim, həm də ki, kəndin sayılıb seçilən aqsaqqallarından sayılır. Və biz də qürur duyuruq onlarla, onun övladları ilə, fəxrlə danışırıq. Bir şey deyim də, o dövrdə müasirədə qalandıq, o momentidir. Mənim adım İtkinlər siyasına düşüb. Azərbaycan qəzetində 93-cü ilin 26 aprel tarixli, həm də rayon qəzetində də. İtkinlər siyasında düşübdür. Mənimlə qonşu kətdən, bir də öz kəndimizdən də olanlar olur. Nə qədər xəbər çıxmadı, ondan sonra biz qəzetdə onun İtkin xəbərini oxuduq. Deməli, qonşu kətdən olan əlində qəzet ağlaya-ağlaya gəlirmiş İşqim deyilən yerdən. Rəhmətli atamla rastlaşıb deyib ki, pəs belədir, uşaqlar da müasirədədir. Çox ağır hisslər. İlk dəfə o xəbəri alanda səhərə qədər ağlamış. Hə, belədir. Ancaq həmin o gün biz müasirədən çıxan kimi mən evə zəng eləmişəm, sağ salamatam. O filan kəslərə də çatdırın ki, sağ salamat çıxmışıq müasirədən. Yəni, narahat olmasınlar. Bir neçə ay ondan xəbər çıxmadı. Həqiqətən çox ağır idi, çox çətin idi. Cəbhədə də xəbərlər heç də yaxşı gəlmirdi həmin dövrlərdə. Biz gün ortadan sonra mən məktəbə gedirdim. İndi o xalq, cəmaat, qonşu məsələsinə gələndə həmin gün Enula müəllim kəndə qaydası olub. Yolda kim gördüsə, hamı məktəbə zəng elədi bir-bir. Bir-bir hamı məktəbə zəng elədi. Bütün müəllimlər kim görüb, hamı mənə göz aydınlığı verdi, təbrik elədi. Həmin oradan da çıxdı, icaza verdilər, gəldim buradan, bir gün dəydim, çıxdım, getdim uşaqlarımı, gördüm, qayıtdım, getdim təzdən hərbisiyə. O dövrlərdə həqiqətən çox çətinliyə olub. Həm hər gün xəbərlər gəlirdi, hər gün eşdirdi, kimsə rəhmətə gedən olurdu, belə hadisə başlamışdı, bizim qohumumuz, yaxın qohumumuz. Xalamın yoldaşı həmdə getmişdi. Bizə də işə deyilmələr, biz xəbərimiz yoxdur, amma yıxışıb bura gəlmişdilər. Biz elə bilirdik ki, o hissi yaşanmışıq ki, bir xəbər gəlib, bizə gizlədirlər. Bir də Enula müəllimi yola salandı, onun oğlunun ata deyə arxasınca çığırmağı orada toplanan hamının göz yaşına qərq elədi. Ata! Məni də apar! Ata! Məni apar! Onu yaşayanlar bilər o hissi. Amma yenə də deyirəm ki, həqiqətən indi siz deyirsiniz, o hisslər, təşkil hisslər əlbəttə çox çətindir. Mən deyim ki, uşaqlar özləri də çox darxırdılar. Ayaz biraz böyüydü. Ayaz elə bir ki, haradasa mənə bir arxa idi, dayaq idi, böyük evladımdır. Atası cəbhəyə gedəndə 2 yaş yarım idi. Amma Ayaz tez böyüdü. Atası evdə olmadığına görə elə bir tez böyüdü. Ondan sonra ikinci evladım, Səba. Səba isə daha çox darxırdı atası üçün. Olurdu ki, atası deyirdi, gələcəm, amma aylarla gələ bilmirdi. Xəstələnirdi, fikir eləyirdi. Mən həmişə atasına deyirdim ki, demə ki, gələcəm. Sən gələcəm deyəndə o gözləyir. Bu da hərbi də alınmır, gələ bilmir, imkan olmurdu. Xəstələn, əlbəttə ki, çox çətindir. Thank you.
Ermənilər Azərbaycan torpaqlarına göz dikəndə Qarabağ ərazisində olan əraziləri zəbt eləmək üçün müharibəyə başlayanda bunun tarixi aydın 88-ci ildən başlayırdı. Artıq o dövrdə də Azərbaycanda müəyyən belə deyək müdafiə qururduq. Deyirdilər ki, tutaq ki, Rus ordusu gələcək, Azərbaycanın bütün yer yerini zəbt eləyəcək. Ona görə biz yollarda dururduq, gecə dururduq ki, gələndə onların qarşısını alaq. Turkalara benzin doldurub, kəndin qırağında yollarda dayanırdıq ki, tanklar gəlsə onları məhv eləyəcək. Ancaq sonradan gördük ki, bu heç bir rol oynamır. Və düşmən azınlaşanda artıq Şuşa zəbt olunanda, 92-ci may ayının 8-də Şuşa işğal olunanda, Laçın işğal olunanda artıq mən də dözmədim və komissarlığa müraciət edib 92-ci il ayında xidmətə yollandım. Yəni düşmənə öz ixtisasım üzrə itkilər verməkdən ötəri. Bunun üçün iyul ayının 20-sində biz Bakıda müəyyən hərbi hissəyə getdik və rusların olan bir briqada hərbi hissəsində olan tenkaları ayırdıq, orada onlardan təhvil aldıq. O briqada bölündü 3 alaya. Biri tank əleyhinə qırıcı artilleriya alayı, biri reaktiv artilleriya, bir də uzaq vuran toplar alayı. Mən tank əleyhinə qırıcı artilleriya alayına düşdüm və ixtisasım olduğu üçün o hərbi hissənin ilk zabiti də mən olmuşam. Və orada da istənilən vəzifə də götürə bilərdim. Tutaq ki, divizyon komandiri, batarya komandiri. Ancaq o işləri mən görmədiyimdən, bilmədiyimdən tağım komandiri kimi də fəaliyyətə başladıq. Və orada olan tenkaları yoxlayanda 89-cu ilin SSR-nin buraxdığı ən son tank əleyhinə idarə olunan raketlər qurğusu idi. Biz onları yoxlayanda elə bil ki, Ukraynadan var idi, kapitan. Biz onlara pul yığıb verirdi, əlavə nəsə alıb verirdi ki, o maşın haqqında nə bilirlərsə bizə öyrətsinlər. Çünki o maşınları biz heç vaxt görməmişdik. Acizə toplanışda da, toplanışa gedəndə o palatqanı qaldırıb ona baxmağa icazə verməyiblər. Kabellə yoxlayanda gördük ki, bu maşınlar işləmir. Ondan sonra biz radio zavod və evim zavoda müraciət elədik və oradan gələn mütəxəssislər zipdən deməli, həmin ehtiyat hissələrdən açdıq, baxdıq ki, reliləri qırıblar, ruslar gedəndə qırıblar. Heç bir ədəbiyyatı yoxdur. Həmin o dövrün nə raketi haqqında, nə də döyüş maşını haqqında tam məxvi idi həmin o maşınlar. Ona görə də o maşınlar haqqında heç bir bizim bilgimiz yox idi. Ona görə tələb edirdi ki, o kapitan bizə öyrətsin bunları. Deməli, maşınlar təmir elədi onların köməkli ilə. Çox güclü o EVM zavodun və radio zavodun işçiləri ilə. Və ilk divizyonumuzun ilk maşını artıq avqust ayının sonunda döyüş bölgəsinə yollandı. Və divizyonumuz Xanabad istiqamətində ilk dəfə sentyabrın 6-da ilk tenkasını, tankını vurdu. Oktyabrın 9-da silahlı qüvvələrin yaranmasının 1-ci il dönümü münasibəti ilə hərbi parad keçirildi Azərbaycanda. Həmin hərbi paradda da mən də iştirak eləmişəm və hərbi paraddan çıxandan sonra 4 maşın, 2 maşın Laçın Kəlbəcər istiqamətinə,
İki maşın ise Qubadlı Laçın istiqamətinə yola düşdü. Mən də həmin o 9-unda hərbi keçiddən çıxdıqdan sonra biz eşalonla Bərdə rayonuna getdi və Bərdə rayonunda bizi gözləyən hərbiçilərin köməkliyi ilə Kəlbəcərə getdi. Kəlbəcərə gedəndən sonra isə Laçına getdi və orada hərbi hissə komandirin gördü. Çox yaxşı idi ki, hərbi hissə komandirin mənim kafedrada keçən taktika müəllimim idi. Zaur Zayev sonradan o general oldu, rəhmətə gedibdi, Allah rəhmət eləsin. Və biz o iki maşınla ayrıldıq. Birimiz, mən qalxdım Sarbabadağı tərəfə, o birisi isə Pircahan tərəfə. Yəni, artıq biz orada olanda Laçın bizim əyağımızın altında görünürdü. Həmin o görüş Laçın koridorunu da vura bilirdi. Deməli, orada Qorqundağdı, sonra Laçında 92-ci ildə Çelyazda, Nurəddinli tərəfdə döyüşlərdə iştirak elədim. Və həmin o dövrdə də Nurəddinli tərəfdən 40-40 dağları tərəfindən düşmən sıxışdırılırdı. Zaur Zayev Rusiya ilə danışanda təsadüfən ona bir tanış səs öz köhnə zabit yoldaşlarına Sovet dövründə xidmət edən səsi tanış gəlir. Və o ilə danışanda məlum olur ki, o ermənilər tərəfdən döyüşə gəlib. Yəni, pul qazanmağa gəliblər. Artıq onlar nayomniklər kimi ya gəlib döyüşürlər. Onlar da deyirlər ki, Zaurda deyirlər ki, sən neynirsən burada? Zaur da dedi ki, mən torpaqlarımızı, öz torpaqlarımızı qoruyuruq. Sən neynirsən, niyə gəlmirsən bura? O gələn, o başqa millətin nümayəndəsi ki, vardı. Deyirlər, siz atın dağa, biz ataq bağa. Yəni, kef elə də bu əhali qırılacaq ya yox. Ancaq Zaur Zayev buna qəti cavab verdi ki, mən öz torpağımı son damla qanıma qədər qorumağa gedəcəm. Yəni, burada elə ki, oyun oynamaq olmaz. Çox çətin günlər idi, həqiqətən də. Hərbçi həyatı çox çətindir, çox çətindir. Nə qədər şərəfli peş olsa da, çətinliyi də çoxdur. Amma hərbçi ailəsi olmaq, elə bilirəm ki, onun qədər də çətindir, həqiqətən də. Həm bilirsiniz ki, çox çətin, ağır vaxtlarda, məsələn, şiddətli döyüşlərin getdiyi bir dövrdə Emla müəllim cəbhəyə getmişdi. Hər an cəbhədən ağır xəbərlər gəlirdi. Həm gənc ailəsi də mən baxışlayım, ailəni itirmək qorxusu çox çətin idi. Eyni zamanda məndə bir məsuliyyət hissi də vardı ki, Emla müəllim burada yoxdursa, mən onun ailəsinin, onun uşaqların, evdadlarının elə böyüdüb tərbiyə eləməliyəm ki, ona uyğun olsun. Fikirləşirdim ki, Emla müəllim cəhvədən qayıdıb gələndə deməsin ki, mən sənə uşaq ümid olmuşam, amma sən bunları necə tərbiyə eləmişsən? Qarşımda əsas məqsəd o idi ki, onları gözəl, atasına layiq, vətəninə, elinə, obasına layiq bir vətəndaş kimi yetişdirməyə mən qarşıma məqsəd qoymuş. O hissə həqiqətən də çox çətin bir hiss idi. Mən deyim ki, amma xalqında, bizim bu kəndin cəmatında bir həmrəli hissi də var idi. Mən deyim ki, mənim qədər də olmazsa, bəlkə 80% onlar da bu hissi yaşayırdı mənimlə. Heç vaxt onu da bilmirəm. Elə bil, cəbhədə olduqlarına ən çox o ilk dəfə o hərbi formada geyindi. Mən sizə deyim ki, Emla müəllim universiteti qutarmışdı, heç əsgərliyə də 40 gün zuburdu olmuşdu. Mən heç vaxt ağlıma gəlməzdi ki, Emla müəllim bir hərbici həyatı yaşayacaq. Yəni, bu mənim üçün çox gözlənilməz idi. Həm də biz əsərlərdən oxumuşduq müharibə dövrü haqqında. Həyatda isə gəldi, başımıza gəldi, biz bunu bilmirdik. 92-ci o Xocalı faciəsi olanda çox pis təsir eləmişdi həqiqətən Elmla müəllimə. Həddindən artıq hamıza pis təsir eləmişdi. Və ondan bir neçə ay keçəndən sonra müəllim orduya çağırıldı. Və o düşmənə qarşı bir nifrət hissi ilə getdi. Təbii ki, yeni ailə qurmuş, çox üzr istəyirəm. İnsan bundan artıq ağır nəsə ola bilməz. Çünki müharibə nə deməkdir? Ömürlü ayrılıq da ola bilər, işçi də ola bilər. İnsan taliyində necə desin, nə bilim, bilmək olmaz da nə olur. 92-ci ildə, deməli, Laçın bölgəsində zirəhli tenkalar vardı. Tədricən bu noyabr ayında nədənsə bu zirəhli tenkalar oradan çıxarılmağa başladı.
Və o dövrdə, deyək ki, 93-cü ilin mart ayının 30-unda məni çağırdılar ki, bəs Kəlbəcərə kömək lazımdır, Kəlbəcər artıq əldən gedir. Və mən 104 kilometr yolu həmin döyüş tenkamla gəldim ki, Kəlbəcərə kömək eləməyə gəldim, gördüm ki, tunel bağlıdır, Laçın yolu ümumiyyətlə qalıbdır və biz artıq mühasirədə qalmışıq həmin o dövrdə. Və biz oradan Zülfüqarlı tərəfdən qalxıb, dağlarla aşağı Çaykəndə düşdük, gəldi və piyada dağlarla bizimlə olanlar, Kəlbəcər sakinlər də vardı, uşaqlar, qadınlar da vardı. Zabitlərdən, hərbi qulluqçulardan isə yarımız daş kəsənə, yarımız da qonaq evinə gəldi, Toğanaya çıxdı. Deməli, bu döyüşlərdən sonra təxribatlar var idi, ona görə də bu ordu get-gedə geriyə getdi. Çünki mən o 92-ci ildə Laçına gedəndə Ağdərə yolu ilə, Ağdərə azad olunmuşdu, Sərsəng su anbarı tərəfdən müəyyən ərazilər alına-alına gedirdi. ...93-cü il iyun ayın 15-ində və mən artıq döyüş bölgəsinə, təzədən Ağdam döyüş bölgəsinə ezam olundum və düşmənin qarşısına alınmasında orada döyüşlərdə iştirak elədim. Ondan sonra 93-cü ildin payızında düşmənlər demək olar ki, Daşburuna qədər gəlib çıxmışdılar. Horadizdi, Yağlavənddi, Babıdı, Kürd Mahmuddudu, bu ərazilər aşağı Seyid Əhməddidi, bu ərazilər artıq düşmən tərəfindən zəbt olunmuşdu və uğurlu əməliyyat nəticəsində həmin bu ərazilər düşməndən azad edildi. Əskərlərdə, şəxsi heyətdə belə bir rüşdəli yaranmışdı ki, tezliklə biz artıq torpaqlarımızı azad eləyəcəyik. Və o dövrdə Füzuli bölgəsində, sonra 94-cü ilin aprel döyüşlərində artıq erməni düşmən qaçırdı. Düşmən qaçırdı. Və o döyüşlərdə şəxsən aprel döyüşlərində iştirak eləmişəm və bir gündə Ağdam Bərdə istiqamətində 24-də düşmənin 3 ədəd tankını özüm, birində 24-də Ağdam Bərdə trasında düşmənin Bərdə istiqamətində hücumun qarşısını almışam. Həmin o düşmənin piyadaların döyüş maşınının məhv etməklə. Bir yaxşı xatirə də onda qalıb ki, həmin o dövrdə mənim batareya komandirim iki əsgəri ilə heyəti dəyişməyə gedirdi və həmin o vurduğum döyüş maşını plamiyotla onun əsasına vururdu ki, onu diri tutsun. Zabit idi, kapitan idi. Diri tutsun, əsir kimi götürsünlər. Həmin anda mən həmin döyüş maşınını vurdum və o da demək olar ki, onun nəticəsində sağ qaldı, həm əsgərlərimiz, həm də mənim komandirim. O bir həftə düzdür, xəstə yatdı, həmişə də misal olanda deyir ki, sən mənə ikinci həyat vermişsən, mən ola bilərdi ki, bu həyatda olmamışam. Dünən də həmin o zabitlə biz tez-tez danışıraq, dünənki Qurban Bayramında da zəngləşdi, zəng eləmişdi, danışdı. Qubadandı özü, Sıraydandı. Hal-hazırda o əsgərli yoldaşlarımızla, dostlarımızla, zabit yoldaşlarımızla hamısının əlaqəsi var. Bizim divizyonda isə zabitlər hamısı, bir nəfər kadravik zabit yoxdur, ixtisaslı zabit yox idi. Hamısı Bakı Dövlət Universitetinin fizika və mexanika riyaziyyat fakültəsini bitirən müəllimlər idi. Ehtiyatda olan zabitlər çağırmışdılar, həmin o divizyon onun hesabına təşkil olunmuşdu. Vətən bizə bir əmanətdir. Torpaq da, torpağımızı da hərbiçilər qorumalıdır. Ona görə də biz həmişə qürur duyuruq ki, ön xəttə olaq və düşmənə layiqli cavab verək. O dövrdə mən deyim ki, hansısa bir əsgər yoldaşımız, dostumuz yaralananda, şəhid olanda biz arxaya yox, qabağa qaçırdıq. Onların qanını almağa çalışırdıq ki, hökmən onun əvəzinə onun qisasını alacaq, birinin əvəzinə 5 nəfər öldürəcək. Bilirsiniz, o dövrdə müstəqillik qazanandan sonra Azərbaycan, doğrudan da Azərbaycanın heç nəyi yox idi. Acizə deyirdi ki, hər yerdə silah sursatı da ruslar aparmağa çalışır. Qalırsa da onları yararsız hala salıb gedirdilər.
Və bunları düzəldib döyüşə hazır vəziyyətinə gətirmək də xərclər tələb edirdi. Bax, azərbaycanlıların belə heç nədən yaxın döyüş bölgəsinə gedib döyüş tenkası, mülki şəxslər ha, o elektronikçilər deyirdi. Onların gəlib o döyüş tenkaları təmir eləmək, döyüş cihazları təmir eləmək, o böyük ürək sahibləri olmalıdır. O demək ki, onlar öz vətənlərini sevirlər, öz vətənlərinə bağlı, torpaqlarına bağlı insanlardır. Aydındır ki, Azərbaycan xalqı hamısı belədir. Bu son şəhidimiz, şəhid generalımız Polad Həşimovun da ona dəstək aksiyası bunu sübut elədi. O övladların toyunda mən deyərdim, bir neçə stol onun ancaq zabit yoldaşları üçün ayrılmışdı. Mən dəhşətə gəldim ki, yəni Elmina müəllim bu qədər hörməti var ki, bu dəqiqə onun zabit yoldaşlarının əksəriyyəti generaldır. Bir də görürsən, həftədə, ayda Elmina müəllimin general dostları gəlirlər, onlarla gəzməyə gedirlər. İsmayıllı təhsilində xüsusi yeri var Elmina müəllimin. Məsələn, cəbhədən qutarıb təxsis olunandan sonra artıq öz kəndinə gəlməliydi. Bizim kətdə də 4 riyaziyyat müəllim vardı. Laf düzü bir qədər yaxşı dünyanı dərk etməyən insanlardır, baxmayaraq müəllimdir. Biraz narazılıq elədilər ki, bəs Elmina müəllim bura gələ bilməz. Ancaq maarif müdürü Fərman müəllimi də elədi. O dedi ki, onda gərək biz hamımız Respublikadan çıxaq kənara ki, burada yaşamayaq ki, Elmina müəllim öz kəndinə gəlməsin. Yəni, xüsusi hörməti var təhsil şöbəsində, dostları var. Mən bir şey deyim də, mən döyüş maşınım olub, bir sürücü mexanikim olub, sürücü mexanikim, bir özüm olmuşam döyüşdə. Müəyyən bir istiqamətdə, əməliyyat gedəndə, həmişə o istiqaməti düşmən tenkasını izləmişəm ki, harada çıxsa vuracam. Mən məsələn, Laçından müasirədə qalanda sürücü mexanikim vardı, Vüqar. O sağ salamat biz o müasirədən də çıxdı, gəldi. Ancaq Füzuli bölgəsinə gedəndə o yeni heyətlə, döyüş maşınla orada şəhid oldu. Yəni, atanı biz görəndə həmişə biz üçün toy bayram olurdu. Yəni, və vaxt olur ki, müəyyəmdə Naxçıvanda olanda belə artıq məsələn, ildə bir dəfə gələ bilirdi. İldə bir dəfə gördü, bir dəfə biz getmişik. Yəni, daim bizim də uzaqdan sevib bizi, daim bizi uzaqdan dəstək olub. Yəni, həmişə çalışmışıq ki, layiqlı övlad olaq, həmişə adımızı eləyək, atamızı. Həmişə hər yerdə fəxr eləmişik ki, hər yerdə fəxrlə danışmışıq ki, atamız yəni, bizim Azərbaycan uğrunda, vətən uğrunda, dövləti uğrunda yəni, canın qırpmadan irəli gedib. Yəni neçə, həmişə özü heç vaxt danışmayıb, hər bir yoldaşlar gələndə, oturub söhbət eləyəndə. Orada olan hadisələri, orada olan keyləri hamısının qulaq işləndə düşdəmiz biz olurdu. Yəni, ölümün yəni, saniyələrlə, yəni, ölümlə üzrə olublar, saniyələr yəni, ayırıb. Yəni, Allahımızı bunu şükür edirik ki, yəni, bizə yəni, bəxş eləyib, məsə deyərlər, yəni, bu günləri görməyimiz bizə bəxş eləyib. Mən hər yerdə fəxr eləmişəm, hər bu günlərdə yəni, fəxr edəm ki, mənim belə qəhrəman, vətənini, millətini sevən, vətəni üçün, millət üçün bu qədər işlər görən atam var. Yəni, mən bugün həmişə fəxr eləmişəm. Həmişə də atamın dostları olsun, yəni hərbçi yoldaşları olsun, həmişə onlar deyiləndə, həmişə mənə öpüb bağlarına basırlar ki, biz bu günləri yəni, dəfələrlə olub ki, döyüşlərdə qutarıblar bir-birin. Yəni, deyirlər ki, sən yəni, elə belə insanın oğlu deyilsən. Yəni, sən bu günləri canlı əfsanənin oğlusan bu günləri. Ona fəxr edəcəyən, yəni bizim yadigarımızdır. Yəni biz ona yəni həmişə mənim toy məclisimdə də, bazımın toy məclisində hamısı eşitmişlər, hamısı yıxışıb gəlmişdir və o xatirələri onlar danışdıqca, adam eşitdikcə yəni belə sakit dinləmək insana yəni mümkün deyil də. İnsan bütün olanları, düşləri biz olurdurur. Yəni həqiqətən belə şeylər yaşamaq çox asan deyil. Orada olan o hadisələrin nəticəsində atamın sağlığında biraz problem yaranıb. Hamısı o müharibənin verdiyi dəhşətləri, gözün qabağında hərbiçi yoldaşdan itirməyi, yəni bu qədər ağır şey yaşamaq yəni, çox asan deyil həqiqətən də. Yəni bu gün o dost olduğun, bu gün hərbiçi yoldaşını sabah görmürsən və ya qarşısında rəhmətə gedir. Yəni
ad təqdim olunmasa da, bugünkü gündə bütün yəni, tanıyanlar, bütün hərbçi yoldaşları, bütün hər kəs onu milli qəhrəman kimi çağırır, milli qəhrəman kimi müraciət edirlər ona. Çünki bütün, amma təəssüflər olsun ki, müraciət təqdimat gedib, amma bugünə kimi həmin ad verilməyib. Oradan tərxis olunandan sonra, ehtiyata bıraxılandan sonra, mən məktəbdə, Təzəkənd kənd tam orta məktəbində fəaliyyətə başlamışam həm riyaziyyat müəllimi, həm də hərbi rəhbər kimi. Yəni, hərbi rəhbər kimi də gənclərimizi, şagirdlərimizi vətənpərvəri ruhunda tərbiyə eləməyə, onları cəsur, qorxmaz ruhda tərbiyə eləməyə əlimdən gələni eləmişəm. Elə tək məktəb üçün yox, eyni zamanda rayonun bütün məktəbləri üçün də. Və bunu da bizim səfərbərlik və hərbi xidmətə çağırış üzrə dövlət xidmətinin rəisi general-leytinant Arzu Rəhimov silahlı səfərbərlik və hərbi xidmətə çağırış üzrə dövlət xidmətinin yaradılmasının 6-cı il dönümü münasibəti ilə mənə göndərmişdir, təltif eləmişdir. Deməli, mən 92-ci döyüşlərə girəndə bu atəşkəs dövrünə qədər, 94-cü ilin may ayının 12-sinə kimi döyüşlərdə iştirak edəndə düşmənin 7 tankını və 4 piyadaların döyüş maşınını məhv eləmişəm. 7 tankanı məhv eləyəndə mənim sənədlərim Azərbaycan bayrağı ordeninə gedib, 11-in vurandan sonra isə milli qəhrəmana təqdim olunub. Milli qəhrəmana təqdim olunanda Müdafiə Nazirində olan komissiyadan təsdiq olunub, imzalanıb, Prezident aparatına təltif şöbəsində göndərilib. Həmin təltif şöbəsində isə onun üstündən Təzən Azərbaycan bayrağı ordeni ilə mənə təltif olunmuşam. Halbuki 6 tankanı məhv eləyən bizim döyüş tankası ilə ona milli qəhrəman adı düşür. Bu ordeni mənə Azərbaycan Respublikası Prezidenti Heydər Əliyev, ümumilidir Heydər Əliyev, 96-cı adam olmuşam qəlbin nömrəsinə görə, öz imzasıdır. 94-cü ildə iki döyüşlərə görə təltif olunmuşam. Bu ordenin özün də, deməli, o dövrdə cəfər bölgələrində olduğundan 2004-cü ilin dekabrın 30-unda çağırı təltif eləyiblər Bakıda zabitlər evində. Təltif edirlər. Deməli, bu döyüşlərdən mən düşmənin 11 ədə zirehli tankasını, yəni 7 tankını, T-72 tankını və 4 ədə PDM-2-sini, piyadaların döyüşmə, BMP-2 deyirlər üstünə. Onlardan məhv eləmişəm şəxsi heyəti ilə birlikdə. Bunun üzərində hücum vaxtı olub, 3 nəfər də piyadalar da tankın üstündə olublar. Döyüşə girən vaxtı gələndə məhv eləmişəm. Yəni, bu döyüşlərdə ümumiyyətlə 90-100-ə yaxın erməni də öldürmüşəm həmin bu döyüşlərdə. Mən o vaxtı sözümüzü bölgələrə gedəndə, Ağdamda, elə hamı oranın sakinləri deyirlər ki, get haqqını tələb elə. Necə ola bilir ki, sən bu qədər gözümüzün qabağında tanka vurmuşsan, ya Füzulda, Ağdamda. Necə ola bilər ki, kimsə bir tank vurub milli qəhrəman olur, ancaq sən olmursan, niyə verməyiblər? Deyirlər, çıx get döyüş bölgələr, dedim. Düzdür, mən orden medal üçün döyüşmürəm, torpağımızı qoruyuram. Və o dövrdə mən Prezident aparatına müraciət elədim. Dövlət müşaviri vardı, General-Mayor Nurəddin Sadıqov, hərbi işlərdə dövlət müşaviri, onunla görüşdüm. Görüşəndə araçlar da, çünki harada tankanı vurmuşamsa, həmin orada araçların hamısı var. Briqada komandirinin imzası ilə, gerbabı peçatla, möhürlə, bir də uqlavı ştampla. Qeydiyyatdan keçmiş hamısı sənədlərdir. Və onu mən göndərmişdim ora. O dedi ki, milli qəhrəman adı veriləcək sizə. Ancaq təəssüf ki, verilmədi. Artıq 24 il keçib o dövrdə. Deməli, 92-ci il 24-25 noyabr tarixlərində Laçın döyüş bölgəsinin Qorqundaq işlərində və Nurəddinli kəndin yaxınlığında düşməni 2 ədəd PDM-2-ni döyüş maşını ilə məhv etməyim haqqında bu arayışı almışam həmin o dövrdə xidmət edəndə. Ondan sonra, yenə noyabr ayının 23-ündə, 92-ci ildə yenə düşməni 2 ədəd PDM-i məhv eləmişəm və bunda həmin o arayışı sənədi almışam.
Bu arayışı Ağdam döyüş bölgəsində, Çobandar yüksəkliyində düşmənin bir piyadaların döyüş maşınını vuran zaman məhv eləmişəm. Bu ilə də yaxşı bir xatirə var. Həmin o dövrdə mən döyüş orada bölgədə olan döyüş maşınımız xarab idi. Döyüş hissəsi işləmirdi. Mən tədə döyüş maşını götürüb ora aparıb verib qayıtmalı idim geri. Getdim brigada komandirlə görüşəndə, o vaxtı Talib Mamedov idi. İndi general leytenant döyüş can əsl bizim zabitlərdən olubdu o. Odur Qabil Mamedovdu. Getdim görüşəndə dedi sən nə edirsən burada? Dedim mən gəlmişəm döyüş maşınını dəyişib getməliyəm hərbi siyə. Yəni başqa bölgəyə gedəcəm. Dedi ki, pəs mən səni buraxmayacağam, tapşıracağam, səni buraxmasınlar, qalasan burada. Dedim, lazımdır, bizim brigada komandirinə zəng eləyə, qalaram, problem yoxdur, qalaram, kömək eləməyə. Çünki o döyüşlərdə görəndə zabitlərin, da hərbiçilərin çoxu tankla üzbəyə çıxmağa qorxur, deyir. Ona görə tankı vurmağa qorxur. Bu dəmdə həmin brigadan qərargah rəisi gəldi, dedi, qərargahı qoruya bilərsən, dedim, haranı lazımdır, qoruyaram. Gətirdi xəritə, məni göndərdilər açılıq davodu tərəfə. Həmin açılıq davodun sürücü mexanikimdən oturdu, getdi ora. Sürücü mexanik abed vaxtı olduğu üçün dedim, getsən abed elə, mən bir ərazidə müşahidə aparım. Onda da rasiya var, məndə də var. Deməli, izləmə apardım, gördüm ki, Çobandar yüksəkliyindən Qasımın kariyeri adlanan yerdir. Bizim ərazilərimizi BMP başlayıb atmağa. Həmin bu dəmdə rasiyona məlumat verəndə, o artıq bilir nəyə, döyüş hissəsini vururdu. Bizim maşınların döyüşdə 3-4 dəqiqəyə ən nöqsan cəhəti o idi ki, 3-4 dəqiqəyə hazır olurdu. Ora çatanda istiqaməti göstərdim, oturdum döyüş maşınına və həmin piyadanın döyüş maşını məhv elədim. Və brigadiyaya xəbər elədim, dedilər tez yerini dəyişin. Onlar ermənilər başladılar həmin əraziləri atmağa. Yəni bu iyun ayının 6-sında idi. Mən İbrahim Abad Gözəl Ərzimanoğlu, şair, publisist, jurnalist. Bugün biz Azərbaycanın, yəni təqdimatı verilmiş milli qəhrəman adına layiq görülmüş ulu öndərimizlə o imzanı atmış. Ancaq bugünəcən həmin ad o Eynullah Bağırova verilməmişdir. Ancaq bugün bizim istər kəndimiz, istər Eynullah müəllimi tanıyan zabit yoldaşları və yaxud mülki vətəndaşlar onu Azərbaycanın milli qəhrəmanı kimi tanıyırlar. Eynullah müəllim vətəndaş kimi gözəl bir vətəndaşdır, ata kimi gözəl bir atadır, dost kimi gözəl bir dostdur, qonşu kimi də həqiqi qonşudur. Eynullah müəllimi mən uşaqlıqdan tanıyıram. Eynullah müəllim məndən bir sinif aşağı sinifdə oxuyubdur. Deməli, uşaqlıq haqqında o çox çalışqan, ağıllı, tərbiyəli. Biz gedib futbol, voleybol oynayardı, o adətən getməzdi, kitab oxuyardı. Hətta o oyunların birində də mən onun anası rəhmətli çağıranda ay Eynullah, ay Eynullah, haradasan? Biz də orada voleybol oynayırdı. Zavod dərəsi deyilən yer vardı orada. O oyunu yarımçıq saxlayıb, mən bunu gözlərimin şahidi olmuşam. Qayıdıb çıxıb gəlib, biz oyunu davam eləmişik. Çox qabiliyyətli, vicdanlı, vətənpərvər, cəsur. Bugün cənab prezidentimizdən bizim bu təzəkən cəmatı, Eynullah müəllimi tanıyan zabit yoldaşları da xahiş edir ki, o adı Eynullah müəllimə versinlər. Eynullah müəllim həqiqətən Azərbaycanın milli qəhrəmanıdır və ona layiqdir. Çünki o döyüşlərdə o düşmənlə üz-üzə, o ölüm məqamlarında olub, ancaq belə düşmənə əyilməyib, o cəsarəti ilə, şücaəti ilə, o texnikanı ki, gözəl bildiyi ilə, o koordinatlarla düşmənin 11 dənə texnikasını məhv eləyibdir. Eşq olsun Eynullah müəllimə, Allah onu qorusun. Ailəsin, balaların, nəvələrin, istəyənlərin, qohum əqrəbəsin, hamısın. Deməli, bu 93-cü ildən sonra mən Ağdam bölgəsindən sonra Füzuli bölgəsinə yola düşmüşəm. Və Füzuli bölgəsində də maraqlı bir əhvalat oldu. O dövrdə avqustun 27-si getdim. Mən tədə döyüş maşınla ora. Və o vaxtı bizim maşınlar əslində mühafizə olunmalı idi. Çünki qiymətli maşın idi. O maşının qiyməti o dövrdə 1 milyon dollar idi. Atdığımız mərmi isə 28 min dollar idi bir raketin qiyməti. Bir də qərargaha çağırdılar məni, getdim. İndiki general leytenant Heydər Piriyev idi, brigada komandiri. Onların brigadasına.
Mən dedim, mən gəlmişəm brigada komandirinə, artilleri rəisinə köməyə gəlmişəm bura. Ki, harda lazımsa, mən deyanım düşmənin tenkazını məhv eləməyə. O dedi ki, pəs sən gedib oturmuşsan o şürbəliyə o tərəfdə, dedim, mən deyanım müşahidə aparıram. Nəsə dedilər ki, gedərsən onda teynəm. Bu deməkdən getmişdi şürbəli tərəfə, Piriyev. Gedib düşmən rastnəsim, ora haramı dedi deyənə, bir də görsən çıxıb gedib çıxırsan, bilmirsən hara gedib çıxırsan. Sər, dedi Balaşov var, o vaxtı batalyon qərargah rəisi idi, səhv eləmirəmsə, Əfqanistan müharibə iştirakçısı idi, Adil Balaşov. Dedi, oturub Adil Balaşovdan gedərsiz, yer seçər. Nəsə gedəndə bu da azdı, mən oraları o qədər də tanımırdım. Dedim, sər özüm ön xətlə çıxıb, özümə mövqə seçəcəm. Nəsə, səhər tezdən çıxdım, mövqə seçdim Kərimbəyli kəndinin üstündə. Oturdum, müşahidə apardım. Ayın sentyabrın 17-si. İki gün görürdüm ki, maşın görünür. Hesablayırdım ki, 20 saniyə ərdində maşın görünür. Ondan sonra görünməz olur. Deməli, əgər tank oradan çıxsa, o müddət ərdində çıxsa, mən buradan ateş açsam, onu vura biləcəm. Bu, Füzuli bölgəsində qoy maraqlı faktı danışım onun. Deməli, gördüm ki, düşmənin tankı, T-72 tankı idi, çıxdı atırdı bizim yerlərə, bizim mövqələrə. Mən də bir dənə çıxdım, 19-unda atdım. Gördüm, babu camat da orada yaşayırdı, hələ ki, dedilər, şturm etməyim, idarə elədiyim, atdığım maşın şturm es ablanırdı, qurğu, 9-149-da. Ondan sonra Kambirigin muavini gəldi Osmanov, dedi, hanı vurdun tank, dedim, de, oradadır. Baxdı, dedi, iki tank vurmuşsan, dedim, yox, bir dənədir, tank başlı bir yarım saata qədər partladı. Bombayvoy deyənə partladı. Dedim, bəs indi Piriyev nə deyir mənə, dedi, buna qədər nasıl göndərdim. Deməli, belə bir şey, o dövrdə də müvəqqəti ateşkəslər olurdu. Deməmiş ya, getdi Vesti xəbərlər proqramına çıxmışdı ki, Füzuli tərəfdə, aşağısı Əhmədli tərəfdə, Azərbaycan tərəfi düşmənin tankını məhv eləyibdir, ateşkəsi pozuldu. Naziriyə zəng edirlər, nazirdən brigadiyə zəng edirlər, deyirlər ki, orada da deyirlər ki, brigadada şey vurur, günəş vurur, mənim də pazırnoyum günəş idi, deyirlər, günəş vurur. Sonra mənə gələndə dedilər, bilirsiniz nə var, ateşkəs, ateşkəssə onlar üçün də biz üçün də, asalar atacam. Heç bir həftə keçmədi, sentyabr ayının 25-də Şükürbəyli qəbristanlığının böyründən gördüm onların piyadalarının döyüş maşını, BMP-2-ləri atır. Ona da bir dənə mərmi attım, məhv elədim, yerimi dəyişdim. Bu, Naxçıvan bölgəsində xidmət eləyəndə bu diplomlar Korpus komandiri Kərəm Mustafayevin, general polkovun, aladırda general polkovun onun adındandır. Brigada komandirindəndir. Bu, Arzu Rəhimovun adınadır. Sonra, Mülki Müdafiə Mərkəzi, Mərkəzi Mülki Müdafiə kurslarında iştirak eləmişəm, onunla sertifikatdır. Bu sertifikat isə təşəkkürnamə Norzədli Aslanovdan Qırmızı Xaç və Aypara Cəmiyyətində burada təlim keçirildi, mən hərbi rəhbər idim, həm də o təlimdə şagirdlər, həm də özüm fəal iştirakına görə onu şəxsən özü təqdim eləmişdi. Sonra bu fəxri fərmanı da Səfərvərlik və Hərbi Xidmətə Çağırış və Dövlət Xidməti İsmail Rayon Şöbəsinin rəisi Falkon Leysinə Xamis müəllim təqdim eləyibdi. 26 iyun Azərbaycan Silahlı Qüvvələrin yaranması günü münasibəti ilə. Əslində, bu fəxri fərmanlarım, təşəkkürnamələrim çoxdur, elə vermişəm kim istəyir, sonra ola bilər ki, kim gedibdir. Bunu, qırmızı qavdakı bunu Türk hərb qara okulu Türkiyədə Piyada Qüvvələr Hərb Qara Okul adlanır. Onun zabitləri, Naxçıvanda onlar bizi ilə bir yerdə işləyiblər, Naxçıvanda xidmət edən zaman. Və yaxşı xidmətlərimə görə bunu mənə hədiyə veriblər. Arxasında da bunun yazıldığı emblemi var, Türkiyə Silahlı Qüvvələrinin Hərb Qara Okulunun emblemi. O kitab üzərində 12 il işləmişəm. Eynulla müəllim Naxçıvanda xidmət edərkən, mən Lətafət müəllimə yaxınlaşdım.
Onun haqqında müəyyən qeydləri o götürdüm. Sonra şəklini də götürdüm. Sonra Eynulla müəllim qayıdıb gələndən sonra onun ilə canlı ünsiyyətdə oldum. Bütün o xronikanı, o hadisələri mənə danışdı. Döyüşdə düşmənin canlı qüvvəsini nə tər məhv eləyib o koordinatlarla, o dəqiq koordinatlarla hamısını mənə danışandan sonra mən özümə borc bildim ki, Eynulla müəllim haqqında nəsə yazım və Təzəkən kəndinin ömür nağılı kitabında ondan iki səhifə yazmışam onun qəhrəmanlığından. Düşmənin 11 dənə texnikasını ki məhv eləyib onun haqqında, onun insanlığından, saflığından, vicdanlı, qeyrətli Azərbaycan oğlu olmağı haqqında yazmışam. Acılar Vəlbənin əlindir, həm qonşumdur. Mənim haqqımda burada döyüş yolum haqqında yazıb, az da olsa qeydlər var, yazıldı bu kitabda. Üç övladım var. Bir oğul, iki qız. Böyük oğlum hal-hazırda Bakıda yaşayır, Bakı Dövlət Universitetinin bakalavr və İqtisad Universitetində magistr pilləsini qutarıbdı, hal-hazırda işləyir, Bakıda işləyir. İkinci övladım, qızım Səba İqtisad Universitetini bitiribdi, hal-hazırda analıq məzuniyyətində yəni işləmir. Üçüncü qızım isə hal-hazırda Pedagoji Universitetin 3-cü kursunu bitirdi. 4-5-ci kursu riyaziyyat və informatika ixtisası üzrə oxuyur. Yəni atasının elmi yolun riyaziyyat müəllimliyin 3 nəvəm var. Oğlumun nəvələri Ayxan, Yusifdir. Bayaq burada idilər elə onlar. Bir də qız nəvəm Bahar. Buradadılar, hal-hazırda yanımdadılar onlar da. Xanımın adı Lətafət. Qəhrəmanlıq ona düşür. Çünki mən çıxıb getmişəm orada. O qəhrəmanlıq ona düşür ki, bu övladları böyüdüb, təhsilini nə hər bir şeylə maraqlanıb ki, oxusun, yaxşı oxusun. Cəmiyyətə layiqli bir vətəndaş olsunlar hər bir övladlar. Hərbiçi ailəsi olmaq qəhrəmanlıqdır. Buna elə hərbiçi ailə başa düşər. Məsələn, Polad Həşimovun həyat yoldaşı danışır, mən müsahibələrinə qulaq asmışam. Mən başa düşürəm ki, o nələr keçirdi, necə bir həyat yaşayır. Onun üçün deyəndə ki, ailə üçün darıxmamaq olar. Ancaq mən bütün xidmətimi döyüş bölgəsində, mən arxa cəbhədə heç vaxt olmamışam. 11 il 7 ay xidmət eləmişəm. 11 il 7 ayım döyüş bölgələrində olmuşam. Naxçıvanda da, burada da. Bütün bölgələrdə olmuşam demək olar. Qarış-qarış ön xətləri gəlmişəm. 89-cu ildə böyük oğlum olubdu. O 3 yaşı olanda mən getmişəm. 3 yaşı olanda. Sonra 93-cü ildə qızım Səba olub. İcaza ayda bir dəfə, 2 günlə elə bir ki, komandirdən icaza alıb, gəlib gedər. Elə olurdu ki, 3-4 ay. Vabşi ümumiyyətlə, Laçında gedəndə 6 ay gəlməmişəm. Deməli, 94-cü il aprel döyüşlərində düşmənin 4 tankını mən şəxsən özüm məhv elədim. Bir dənə də mənim hazırladığım operator vurdu, 5 tank vurmuşdu. Bizi göndərdilər Masalliyə ki, Qələbə fondundan oradan pul verəcəklər hər bir tanka görə. Və o pulu da bizə verəndə mən o pulun xeyli hissəsin Masallının şəhidlərinə və yaralılarına köçürtdüm. Və bu diplomu da mənə oradan Teymur müəllim özü şəxsən veribdi. Yəni, Masallının fəxri vətəndaşı kimi bu Qələbə fondundan bu diplomu verir. Cənab leytinan, ay ver mənə leytinan, xoş müjdəni bir savaşdan, pay ver mənə leytinan. Savaş bitmeyin, bitmeyin. Sen gel yanımdaki çattığım o
ocağı, odu en irtisi. Hele keşmeyi sencer yanındaki çaktığım ocağı, odu en irtisi. Hele keşmeyi hay vermene Cenab-ı Leytinan, hay vermene Leytinan. Hoş müjdeli bir savaştan, vay vermene Leytinan. Hay vermene Cenab-ı Leytinan, hay vermene Leytinan. Hoş müjdeli bir savaştan, vay vermene Leytinan. Hay vermene Cenab-ı Leytinan, hay vermene Leytinan. Hoş müjdeli bir savaştan, vay vermene Leytinan.